Bakının əsas əyləncə mərkəzlərindən hesab olunan, film izləməyi ölkəmizdə yeni və müasir texnologiya ilə daha maraqlı hala gətirən Cinema Plus kinoteatrlar şəbəkəsi yay mövsümünü açıq elan edib. Bu münasibətlə Bilgə qəsəbəsində yerləşən Amburan Mall Ticarət Mərkəzində tədbir keçirilib. Tədbirdə idman və şov-biznes nümayəndələri iştirak ediblər. Bu gün deməli Cinema Plus Amburan kinoteatrında yay mövsümün açılışıdır. Və gördüyünüz kimi burada biz qonaqları yığmışıq. Bununla bağlı biz həmçində premyeradan öncə Rocketman filminin nümayişini keçiririk. 6 gün premyeradan öncə. Və həmin film Elton John bioqrafiyası haqqındadır. Açılış tədbirində həmçinin yeni film Rocketman'ın təqdimat mərasimi keçirilib.